Qaracıq kəndi, Smaz rayonu 200 metr dəniz səviyyəsindən yüksəlik. O yaylağın adı nə idi Bəhrov? Nə? Qovqadar. Qovqadar yaylağından düşürük. Atlarımız da qabaqda gedir. Biz başladık, deməli hiking'a başladık 1480 metr hündürlükdən başladık hiking'a. Və qalxdıq 2030 metrə qədər, yəni qalxdıq. Təxmin orta hesabla götürəndə, yəni əgər başlanğıcı səhv hatırlamıramsa 550 metr bizdə elevation gain oldu. Yəni hündürlüyə qalxmışıq 550. Gələcək planlarımızdan xahiş edirəm. Gələcək planlarımız. Gələcək planlarımız bu Qovqadar yaylağında gözəl ekoturizmin, yəni İsmailidə ekoturizmin inkişafı üçün gözəl layihə həyata keçirməyi planlaşdırdıq. Layihədə glamping oteli düzəltmə fikrimiz var. Glamping nə olan şeydir? Glamping otellə kampingin qarşılığıdır. Yəni təbiətin yabanı bir yerində, wild bir yerdə, yəni infrastruktur olmayan bir yerdə oteldəki 5 ulduz oteldəki komfortun yaradılması. Yəni xüsusi bir kupul formasında otaqlar formalaşdırılır. Onun içərisində otelin bir otağında olan tualeti, hamamı, sanüzi, yəni bütün duşavoyu, bütün komfortu yaradırıq. Xüsusilə bal ayına gələnlərə, cavan ailələrə tövsiyə olunur. Gözəl bir mənzərəli bir yerdir. Xeyirli olsun. Sağ olun. Uğurlar. İnşallah da planlaşdırırıq ki, həmin yerdən təkcə, yəni oteldən ibarət deyil, həmin yerdən müxtəlif istiqamətlərdə hiking marşrutlarını işləməyə planlaşdırırıq və hal-hazırda işləyirik marşrutların kəşfiyyatı ilə məşğuluq və onların pasportlaşdırılması, GPS-lə onlar ölçüb çətinlik dərəcələrinin təyin olunması ilə məşğuluq və marşrut olaraq biz qalacaq elə bir gözəl bir məkanda, gözəl bir coğrafi yerdə yerləşir ki, biz buradan Lazaya da marşrut həyata keçirə bilərik. Söhbət Qəbələnin Lazasından gedir. Zəndaman Lazaya və eyni zamanda buradan Xınalığa, Haputa da marşrut gedir. Hiking marşrutları, trekking daha doğrusu marşrutları var. Və əlbəttə ki bu işə sizə kim dəstək olur? Nahid müəllim başda olmaqla İsmail rayon icra hakimiyyəti. Nahid müəllim başda olmaqla İnşallah bu layihəni çox uğurlu həyata keçirəcəyik. İnşallah. Sağ olsun. Özü şəxsən bu 200 metr hündürlüyə qalxıb, şəxsən o yeri baxıb, bir turizmçi olur. Köhnə turizmçi olaraq da o da yəni qiymətləndirir və öz tövsiyələrini və məsləhətlərini vermişdir. Gözəl. Buradan da Nahid müəllim turizmçilərə salam söyləyir. Sağ olsun, yəni hər zaman turizm inkişafına dəstək olubdur. Əsas-əsas təcrübə olan vaxtıdır. İndi də İsmailinin turizm inkişafına dəstək olmağa davam edir. Hələlik, sağ olun. Bütün turizmçi dostlarımızı İsmailiyə dəvət edirik. İnvestorları dəvət edirik. Sahibkarları və turistlərimizi. Həm daxili turizm, həm gəlmə turizm iştirakçılarım.